sentyabrın 10-undan başlayaraq ölkə ərazisində küləkli hava şəraiti müşahidə olunacaq. Açıq dənizdə dalğanın hündürlüyünün 7.5 metr çatacağı gözlənilir. Bu fırtına hadisəsi ilə bağlı xəbərdarlıq Ekologiya Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Proqnozlar Bürosundan, Dövlət Dəniz və Liman Agentliyinin Gəmi Hərəkətin İdarə Edilməsi Mərkəzinə daxil olan kimi təhlil olunub və xüsusi rabitə əlaqələri vasitəsilə gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri məlumatlandırılıb. Eyni zamanda gəmilərin lövbər sığınacaqlarına təhlükəsiz şəkildə yerləşdirilməsi ilə bağlı da təlimatlar verilib. Bununla yanaşı neft-qaz platformalarına aid olan qurumlara da lövbərdə dayanan hərəkətdə olan gəmilərə də məlumatlar ötürülüb. Ümumiyyətlə, bu günlər ərzində mərkəzin təcrübəli mütəxəssisləri Respublikamızın ərazislarında hərəkətin bölünmə sistemində gəmilərin idarə olunmasına müvafiq köməkliyi göstərəcək və hərəkətin nizamlanmasını təmin edəcəklər və küləyin sürətinin azalacağı ana qədər məlumat mübadiləsi aparacaqlar. Onu da qeyd edim ki, Azərbaycanın sahibi ərazilərində bütün naviqasiya rabitə stansiyaları tam gücü ilə çalışır və bu günlər ərzində də agentliyin gəmi hərəkətinin idarə edilməsi mərkəzi Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərinin İdarə Etmə Mərkəzi, Müdafiə Nazirliyinin Hərbi Dəniz Qüvvələri, Dövlət Sərhəd Qoşunlarının Sahil Mühafizə Xidməti, SOKAR, BP və Azərbaycan Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyəti ilə mütəmadi olaraq məlumat mübadiləsi aparacaqlar. Hazırda isə agentliyin gəmilərin hərəkətini idarə etmə xidmətinin cavabdehlik ərazisində mövcud olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi və gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində fasiləsiz xidmət həyata keçirilir.